Kuruqda qız olanda edilməməsi gərəkən şeylər. Oynadalı göbələk elədiyə bizi, burada oturup gözləyir. Şübə sərdi də baş çatmır. Mürdəşir. Ha, bu da donur hala ye. Donur günə qoy asılsın. Ay düştük abi ya, ama istidak ona göre orada. Bomba dedin ha zararlı. Dehşet seni dehşet ne kadar. Tukaların biri bir gafite. Oğlum neyi getireyim, ne oynuyor? Cenga getir oynuyor da. Cenga ne de cömelli oyun değil ne? Altı seyir Cenga oynuyor. Ya ben de birinci onu fikirleştim. Bir de sokama verin daha bana. Yapsın ben götürürüm. Ele tutma, dalından tut. Ya Türk'ü mesele dedi ha. Allah kızı gördü. Evim buradayım. Burada. Aa oyunlara baktı. Sadece futbol başladı bak. Bunun nesli gazı başladı. Başka söhbət danışın da mən də danışım. 2017'de bir de S-klası vardı. Dəyişdir. Aa bu sakalım da yaman qarşıdır. Dəyişdir. Deməli əsgərin vaxtı mənim. Dəyişdir. Sən də danışa bilərsən deyə dedim. Məndə də bir dəfə. Nəsə sonra deyərim. Gəli, bir dən bu videom. Soruyor sana. Nə oldu, söhbət edin da. Aile ucun o deyin, bir dən kızın o deyin. Mən deyildim, divanıydım. Sen bu kızı deyirdin, hep etsat etsat. Elidim bu tarafta. Ben bunu yiyemşeyim lan. Dostum. Geçek kızdım. Geçek şeydi.